Salam dəyərli kanal izləyiciləri, mən Tural müəllim. Bu günləri Dövlət İmtahan Mərkəzinin test toplusundan adi və onluq kəsirlərin video izahına baxacaq. Videoya başlamamışdan əvvəl davamlı videolar üçün kanala abunə olmağı unutmayın. Onlayn dərslərə qoşulmaq üçün 7-22 sentyabr ayının 15-inə qədər onlayn dərslər olacaq. Onlayn dərslərə qoşulmaq üçün 073-67-32-22 nömrəsinə WhatsApp-da yaza bilərsiniz. Deməli, onlayn dərslərə qoşulmaq üçün 073-67-32-22 nömrəsində WhatsApp-da yaza bilərsiniz. Qeyd edeyim ki, əyan dərslərimiz isə inşallah ki, Nərmanovda Ed Company kursunda yerləşir. Əyan dərslərə qoşulmaq üçün müraciət edə bilərsiniz. Həm əyani, həm də onlayn dərslər keçirilir. İndi isə keçək sualların izahına. Başlayırıq birinci sualdan. Birinci sualda, deməli, bizə yazılıb ki, 10.7 kəsrinin sürət və məxrəcindən hansı ədədi çıxdıqda 3-2 kəsri alınır. Deməli, burada nə edirik biz? 10.7-dən çıxırıq. Hansı ədəd deyirsə, bilmirik də həm nədədir. Həm nədədə x qəbul edirik. Həm kəsrin sürəti, həm də məxrəcindən x çıxıb 3/2-yə bərabər edirik. Bundan sonra isə tənəssüb kimi çarpaz vururuq. Yəni, 7 çıxılsın x-i vururuq 3-ə. 10 çıxılsın x-i isə vururuq 2-yə. Ondan sonra isə biz bu misalı sadələşdiririk. Gəlin, baxaq, 7 çıxaq x-i 3-ə vuranda 21 çıxılsın 3x eləyir, 10 çıxaq x-i 2-yə vuranda 20 çıxaq 2x eləyir. Bundan sonra isə x-ları bir tərəfə keçirir, yəni topluyuruq. Mənfi 3x-dən 2x-i 20-dən də 21-i çıxırıq. Yəni, mənfi x mənfi 1-ə bərabər olur. Mənfini mənfiyə böləndə x müsbət 1 olacaq. Yəni, birinci sualın düzgün cavabı A variantı olacaq. Baxırıq ikinci suala. İkinci sualda isə burada eyni tip sualda, sadəcə əlavə etdikdə sözü var. Əlavə etdik, o deməkdir ki, yəni artırırsan da, yenə də burada ədədi, bilmədiyimiz, məlum olmayan ədədi x qəbul edirik. Yəni, yazırıq burada 9-da 7, 9-da 7 üstə gələk x, 9, həm deməli 9-un üzərinə x gəlirik, həm də 7-in üzərinə x gəlirik və bərabər eləyəcəyik 6-da bilkə. Yenə də burada çarpaz vururuq. Bayaqçı kimi çarpaz vururuq, 6-nı vuracaq 7 üstə gələk x-a, 5-i isə vuracaq 9 üstə gələk x-a. Bunların hər birində çarpaz vururuq. Deməli, indi 6-nı 7 üstə gələk x-a vuranda 42 üstə gələk 6x eləyir, 5-i 9-a vuranda 45 üstə gələk 5x eləyir. Bundan sonra isə x-ları bir-birindən çıxırıq, 6x-dən çıxırıq 5x-i, 45-dən də 42-ni çıxırıq. Yəni, x bərabər olur 3-ə. Beləliklə, ikinci sualımızın doğru cavabı 3, A variantı olacaq. Beləliklə, ikinci sualın düzgün cavabı A variantı olacaq. Baxırıq üçüncü suala. Üçüncü sual. Burada gördüyümüz kimi, adi kəsrlərin hesablanma forması verilibdir. Təbii ki, əvvəlcə mörtərzənin içini həll eləyəcəyik. Mörtərzənin kənarında verilən kəsri isə düzgün olmayan kəsrə çevirməliyik burada. Necə yazacaq? Məxrəcə əldə edirik. 24 olduğu kimi qalır. Sürətdə 3-ə vururuq. 24-də üzərinə sürəti gəlir. Yəni, ədədi vururuq kəsrin məxrəcinə, üzərinə sürəti gəlirik. Digərin mörtərzənin içində hesablayaq. 6 ilə 8 üçün bildiyimiz kimi ortaq məxrəc 24-də, həm 6-ya, həm 8-ə bölən. 24-də 6-ya böləndə 4 eləyir, onu da mənfi 5-ə vuranda mənfi 20 eləyir. Üstə gəlinsin, 24-də 8-ə böləndə 3 eləyir, 3-ü 7-yə vuranda 21 eləyir. Nəticədə kəsrin, deməli, çölündə yazılır, ifadənin çölündə yazılır, 24-də 79 bölünsün. Burada eləyir, mənfi 20 ilə 21-i toplayanda müsbət 1 qalır da, 24-də 1 qalır. Yəni, elə bil ki, 21-dən 20-ni çıxırsan 1, 21 ədədi böyük olduğu üçün 21-in işarəsi yazılır. Burada da bilirik ki, biz kəsri böləndə onun tərsinə vururuq. Yəni, burada elə bil 24-də 1-in tərsinədir, 24 böl 1-dir də. Buradan da 24-dər ixtisar gedər, 79-da 1-ə böləndə elə 79-un özü qalar. Beləliklə, üçüncü sualımız düzgün cavabı C variantı olacaq. Baxırıq növbəti, dördüncü suala baxırıq. Dördüncü sualda üçüncü sual kimi hesablayacaq. Əvvəlcə, deməli, 2,16-da 5-i düzgün olmayan kəsrə çevirək. Buradan yazıram, 2-ni vuraq, 2-ni vuraq 16-ya, üzərinə 5 gələk. Məxrəc heç vaxt dəyişmir. Məxrəc ilə 16 qalacaq, o da eləyəcək 16-da 37 kəsri.
Ondan sonra isə biz 16'da 37-ni böləcəyik. Burada mürtərzənin içində yazacaq. Ortaq məqbəz 16. 16-nı 8-ə böləndə 2. 3-ə vuranda mənfi 6 eləyir. Üstə gəlinsin 7. Yəni 16-da 1 eləyəcək. 37 bölək 16-nı da 16-da 1-ə bölmək bunun tərsinə vurmaq deməkdir. Yəni yenə də 16-ya vuracaq da. 16-da 37-ni vuracaq. 16-da 1-in tərsi 16-nın özündə. 16-nı 1-ə böləndə 16 qalır. Deməli 16-lar burdan ixtisar gedəcək. Düzgün cavab 37, o da C variantı olacaq. Bəli. Baxırıq 5-ci suala. 5-ci sualı isə deməli biz burada kəsrin yuxarısında onluq kəsr yazıbdır. Məxrəcində isə adi kəsr yazıbdır. İndi gəlin biz bunu da hesablayaq. 2-dən 2-ni çıxaq. 1,6-nı 2-yə böləndə 0,8 qalır. Elə bil 16-nın yarısı 8, vergül dağıtanda 0,8 qalır. Məxrəc isə olacaq. Yenə düzgün olmayan kəsrə çevirək. 1-i 5-ə vuranda 5, üzərinə 4 gələndə 9 eləyir. 2-ni 4-ə vuranda 8, üzərinə 1 gələndə 9. Elə mən birbaşa yazıram. Böləndə bu kəsri tərsinə vurursan da. Yəni 2,4-1 kəsri neçə eləyir? 4-də 9 eləmir. İndi bunun da tərsi 9-da 4-də, 9-da 4-də vuracaq. Deməli kəsrin sürəti qalacaq 1,2. Məxrəc qalacaq 9-da ixtisar gedəndə 4 bölək 5. 4-ü də 5-ə böləndə 0,8 qalır. Yəni 1,2-ni 0,8-ə böləndə o da vergüldən az ediləsə, hər ikisini 10-a vursaq, vergüldən azad olarlar. 12-ni də 8-ə böləndə yekunda cavab qalacaq. 1,8. Yəni C variantı burada düzgün cavab olacaq. Baxırıq 6-cı suala. 6-cı sualda burada bir gedişatdan rahat tapa biləcəyik biz. 2,2-ni onluq kəsrə çevirsək, 2,5 eləyir də 1-i 2-yə böləndə. Və 2 mənfi olanda biz müsbət yazırıq. 2 mənfi müsbət işarəsi verir. Üstə gəlinsin 0,5. Məxrəcə də birinci bölmə əməlini yerinə yetiririk. 3-ü 3-ə böləndə 1 eləyir. 3-ün üstünə 1 gələndə 4. 2,5 ilə 0,5 toplayanda 3 eləyir də, düzdürmü? Vergüldən sonra da 0 yazılmır. Deməli, surət 3 olur, məxrəc 4. Bu da D variantını bizə verəcək. Keçirik növbəti, 7-ci suala baxırıq. 7-ci sualda da eyni bunun kimi həll eləyəcəyik. Belə ki, 4,4-də 3-ü deməli kəsrə çevirəndə olacaq 4,3-ü 4-ə böləndə %75 qalır. 4,75 olur, çıxılsın 3,75 bölünsün. İndi bunu da düzgün olmayan kəsrə çevirəndə 7-ni vuracaq 3-ə, üzərinə 1 gələcəyik. 7 vurulsun, 3 üstə gələk 1 eləyəcək. Elə bil, 3-də 22 eləyəcək. Burada da bölünsün. 1-i 9-a vuranda 9, üzərinə 2 gələndə 11, 9-da 11 olacaq. İndi kəsrin sürətini hesablasaq, 3-ü dediyim kimi 4-ə böləndə bayaq göstərilib 0,75 edir. Bu da elə də 4,75. 4,75-dən 3,75 çıxanda elə bil, 1 qalacaq. Məxrəcdə isə olacaq, bunu tərsinə yazmalıyıq da, 3 bölək 22-ni vurmalıyıq bu kəsrin tərsinə, yəni 11-də 9-a. Buradan da 11-lər ixtisar gedib, 3-lər ixtisar gedib, 9-dən 3 gedib, yekunda qalır 3-də 1. O da Y variantını bizə, biz də deməli aldıq burada, daha doğrusu 6-da 1 alırıq, tələsmirik 6-da 1, kənarda bizə 6-ya vurmaq ifadəsi də gözləyib. Deməli, 22-dən 11 ixtisar apardıq, 2 qaldı. Buradan da 3 qalır da, 9-3-ə böləndə, yəni 6-da 1 qalır. Burada da bizə vur 6 ədədi var. 6-da 1-i 6-ya vuranda cavab 1 eləyəcək. Belə ilə 7-ci sualın düzgün cavabı A variantı olacaq. Baxırıq 8-ci suala. Əvvəlcə düzgün olmayan kəsrə çevirək ifadəni. Düzgün olmayan kəsrə çevirəndə 4-ü 2-yə vurub. Üzərinə 1 gəlmək lazımdır. O da eləyəcək 2-də 9 vurulsun, 9-da 8, buradan da 8-lə 2 ixtisar gedib, 9-da ixtisar gedib, yekunda 4 qalır, üstə gələk. Bunu düzgün olmayan kəsrə çevirəndə 3 məxrəcdə qalır, 5-i 3-ə vurub, üzərinə 1 gələcəyik, 16, təzdən də bölünsün, 3, 10-u 3-ə vurub, üstünə 2 gələndə 32 eləyəcək. Yəni, yekunda 4-ün üzərinə gələcəyik, 3-də 16. Böləndə də bunun tərsinə vurmalıyıq da, bu kəsrin tərsinə vurmalıyıq. Yəni, 3-ü yuxarıda yazacaq. Burada neçə elədi? 13-ə vurub, üstünə 2 eləndə 32.
Buradan da ixtisarlar gedir. Yəni 4-ün üzərinə 2-də 1 gəlir. 2-də 1 nə deməkdir? 0,5 deməkdir. 4-lə də 0,5-ı toplayanda 4,5 eləyir. Beləliklə düzgün cavab olacaq 4,5 C variantı. Baxırıq sonra 9-cu suala. 9-cu sualı gəlin əvvəlcə sadələşdirək. Deməli, 40-ı böləcəyik 25-ə. 40-ı 25-ə böləndə 0 atmaqdan bölə bilərik də. 4-ün içində 25 bir dəfə yerləşir, onluq kəsir kimi. 150-ni də 25-ə böləndə 6 düşür. Yəni 0,6 üstə gəlinsin. 1,8-i 3,6-ya böləndə hər ikisini 10-a vursaq, məxrəzdən azad olacaq. Yəni, vergüldən elə bil 18-i 36-ya böləcəyik. 18-i 36-ya böləndə 0,5 düşəcək. Elə bil, bir dənə 0 atırsan, 180-i 36-ya böləndə 5 dəfə düşür axı. 0,6 ilə 0,5-i toplayacaq və məxrəc isə olacaq 1 çıxılsın, 3-ü 4-ə böləndə 0,75 qalır. Yəni, nəticədə eləyəcək 0,16 ilə biz toplayacaq 0,5-i. Deməli, 1,6-ya daha doğrusu. Burada 40-25-ə böləndə 1,6 düşür. Düzəliş edeyim burada. 1,6 düşür. Üzrlü sayın. Bax, 40-ın içində 25 bir dəfə yerləşir. 150 sıfır atdığım üçün bura vergül atırıq. 1,6 qalır. Kəsin sürəti olacaq. 1,6 üstə gəlinsin 0,5. Məxrəc isə olacaq. 1 çıxaq 0,75. Yekunda olacaq 2,1-i böləcəyik biz 0,25-ə. Yəni, bu da o deməkdir ki, elə bir 100-ə vuranda məxrəzdən azad eləyərik ki, 25-in məxrəci qalmasında. Onda 2,1-i 100-ə vuranda 210 olur. 0,25-i 100-ə vuranda 25 olur. 210-da 25-ə böləndə 8 dəfə yerləşir içində 8,4 düşəcək. Yəni, 9-cu sualın düzgün cavabı olacaq Y variantı. Baxırıq 10-cu suala. 10-cu sualda hər birini düzgün olmayan kəsrə çevirək. 3,2-də 1-i düzgün olmayan kəsrə çevirəndə 2-də 7 eləyir. 1,3-də 1-i düzgün olmayan kəsrə çevirəndə 3-də 4 eləyir. Yəni, 1-i 3-ə vurub üzərinə 1 gəlirik. 4,7-də 5-i çevirəndə isə 7-də 33 eləyir. Yəni, 4-ü 7-yə vurub üzərinə 5 gəlirik. Bundan sonra ixtisar aparaq. Bu 7-lər ixtisar gedir, 4-lər ixtisar gedir. 3-lər ixtisar gedir. Nəticədə 2 vuraq 11, 22 qalır. Beləliklə, 10-cu sualın düzgün cavabı D variantı olacaq. 11-ci sual. Burada isə mürtərizə xaricində çıxarmaqdır. Hər ikisində eyni olan vuruq nədir? 9,4-dür. 9,4-ü mürtərizə xaricində çıxaracaq. 9,4 vurulsun. 14,3-dən çıxacaq 4,3-ü. 14,3-dən 4,3-ü çıxanda, tamların çıxanda 10 qalır, 0-da yazılmır. 9,4-ü, yəni 10-a vururuq tam hissələrinə. O da 94 eləyəcək. Yəni, 11-ci sualın doğru cavabı E variantı olacaq. Baxırıq 12-ci suala. 12-ci sualda isə, 12-ci sualda isə, deməli, bizə yenə eyni ortaq vuruğu çıxaracaq mürtərizə xaricinə. Hər ikisində eyni olan vuruq 3,5-dir. 3,5 vurulsun, 6,7 ilə 3,3-ü toplayacaq. 6,7 ilə 3,3-ü toplayanda 10 eləyir. Yəni, 3,5-i 10-a vuracaq, o da 35 A variantını verəcək bizə. Baxırıq 13-cü suala. Deyir ki, 0,6-nı hansı ədədə böldükdə 25-də 21 alınır. Görürsünüz, kəsirlərdən biri adi kəsirdən, onluq kəsirdən verilib, yəni 0,6. 25-də 21 adi kəsirlə. Yaxşı olar ki, burada hər ikisini adi kəsirə çevirək. 0,6-nı belə yaza bilərik də 10,6 kimi. Hansı ədədə böldükdə deyəndə, yəni x-ə böləcəyik və 25-də 21-ə bərabər eləyəcəyik. Deməli, bundan sonra isə biz x-i tapanda, bilirik ki, x burada bölən rolunu oynayır və bölən tapanda nə edirik? Bölünəni qismətə bölürük. Yəni, 10,6-nı bölməliyik biz 25-də 21-ə. Və kəsrə böləndə də bunun tərsinə vurmalıyıq. Yəni, 10,6-nı vurmalıyıq bu kəsrin tərsinə. Yəni, 21-də 25-ə. Buradan da ixtisar aparsaq, 25-dən 15-ə ixtisar gedir. 21-dən 6 isə 3-ə ixtisar gedir. 2-lər də, deməli, buradan təzdən ixtisar gedəcək. Yekunda 7-də 5 qalacaq. Ancaq 7-dən 5 qalacaq. Məxrəc 7, sürət 5. Beləliklə, düzgün cavab burada D variantı olacaq. Yəni, 7-də 5. Gəldiyi növbəti 14-cü suala baxırıq. 14. İndi deyir ki, yenə 0,7-ni hansı ədədə böldükdə 15-də 14 alınır.
Yenə bu formada yazacağıq. 10-da 7. Hansı ədəd deyirsə, həmin ədədi x qəbul edəcəyik. 10-ya 7 bölünsün x, bərabərdir 15-də 14 olacaq. Buradan da x-i tapanda 10-da 7-ni böləcəyik 15-də 14-də. 10-da 7-ni də 15-də 14-də böləndə, yəni bu kəsrin tərsinə vuracaq. 14-də 15-ə vuracaq. Buradan da 14-dər ixtisar gedir, 2 qalır. Onunla da 15, 5-ə ixtisar gedir, 2 qalır. Buradan 3 qalır. Yekunda cavab olacaq 4-də 3. Məxrəc 4, surət 3, yəni yenə D variantı olacaq. Baxırıq 15-ci suala. 15 də eyni tip sualdır, sadəcə burada çıxdıqda deyir. Deyir ki, 10-da 9-dan hansı ədədə çıxdıqda 3-də 2 alınır. Deməli, belə yazacaq biz. 10-da 9 çıxılsın 2, bərabərdir 3-də 2. İndi buradan da x-i tapanda 10-da 9-dan çıxacaq təzdən 3-də 2-ni. Ortaq məxrəc olacaq 30. 30-u 10-a böləndə 3 eləyir, 9-a vuranda 27, 30-u 3-ə böləndə 10 eləyir, 2-yə vuranda 20. Nəticədə qalacaq 30-da 7 qalacaq. O da ixtisar getmədiyi üçün cavab elə olduğu kimi saxlayacaq, yəni Y variantı olacaq. Baxırıq 16-cı suala. Bizə deyir ki, 10-da 7-dən hansı ədədi çıxdıqda 2-də 1 alınar. Yəni yazacaq ki, yenə 10-da 7 çıxılsın 2 bərabərdir 7-də 2. Yenə burada x çıxılan rolunu oynayır. Çıxılan tapanda azalandan fərqi çıxmalıyıq. 10-da 7-dən çıxacaq 7-də 2-ni. 10-da 7-dən də 7-də 2 çıxanda ortaq məxrəc 70 eləyir. Burada qalacaq 7, burada qalacaq 10. 49-dan da 20 çıxanda qalacaq 29. Yəni 70-də 29, o da D variantını bizə verəcək. Baxırıq 17-ci suala. 2-də 1 və 3-də 1 hissələrinin fərqi 1-ə bərabər olan ədədi tapın. Yəni, biz ədədin özünü x götürək, bilmirik də hansı ədəddən bəhs edir. Fərqi deyirsə, burada x-ları bir-birindən çıxacaq. Yəni, 2-də 1 x çıxılsın, 3-də 1 x bərabərdir 1. Bu tənliyi həll eləyəcəyik. Bundan sonra isə ortaq məxrəc necədir? 2-dən 3-ə 6-dır. 6 2-yə böləndə 3, surətdə yazılacaq 3 x. 6-nı 3-ə böləndə 2, 2-ni də 1-ə vuranda 2 eləyir, burada olacaq 2 x, bərabərdir 1. Yəni, 6-da 1-i 6 olan ədəd tapacaq, 1 olan ədəd tapacaq. Burada da 1-i böləcəyik 6-da 1-ə, biz bilirik ki, böləndə bu kəsri tərsinə vururuq. 6-da 1-in tərsi nə eləyir? 6, yəni 1-i 6-ya vuracaqsa, cavab 6 A variantı olacaq. Baxırıq 18-ci suala. 18-də isə eyni sualdır, sadəcə cəmləri deyir. Yəni, burada kəsirləri toplayacaq. 3-də 1 x üstə gəlinsin, 4-də 1 x bərabərdir 7. Ortaq məxrəc 12-dir, həm 3-ə, həm 4-də bölünən. 12-ni 3-ə böləndə 4 eləyir, 4-ü 1-ə vuranda 4 x, 12-ni 4-də böləndə 3, buradan yazıram. 3-ü də bax, bu 1-ə vuranda 3 eləyir, yəni 3 x, x-ı nə var deyə yazırıq, bərabərdir 7. Yəni, 12-də 7-si 7 olan ədəd tapırsınız nəticədə. Yenə hissəsinə görə ədəd tapırsınız. Yəni, 7-ni böləcəyik 7-yə, vuracaq 12-yə. O da 12 eləyəcək cavab. Yəni, D variantı. Və yaxud da elə bir 7-ni vurursam, bu kəsrin tərsinə, yəni 7-də 12-yə, 7-lər ixtisar gedir, 12 cavabı doğru olur. 19-cu sual. 16 tam, 10-da 4 və 20 tam, 30-da 1 arasında yerləşən neçə natural ədəd var? Natural ədədlər bildiyimiz kimi 1-dən müsbət sonsuza qədər olan ədədlərdir. Yəni, burada kəsr ədədlər daxil edirlər. Kəsrlər artıq rasional ədədlər gedir. İndi bizə arasında deyirsə, yəni yazırıq 16 tam 10-da 4-dən böyük, 20.31-dən kiçik ədədlər. Burada hansı ədədlər daxildir natural ədədlər? 17, 18, 19 və 20. Beləliklə, deməli, burada bizdən ədədlərin sayını soruşursa, yəni 4 dənə ədəd daxildir də. A variantı var. 16, burada görsən 17, 16.4-dən böyükdür. Burada da 20-ni ona görə götürür ki, 20-nin tam hissəsi 20.31-dən azdır da. Elə bil, bir var 20 manat pulun var, bir var 20 manat 31 qəpik. Əlbəttə, 20 manat 31 qəpik daha böyük puldur. Yəni, 20-yə kimi götürürük. Bizdən də sayını istədiyi üçün 4 dənə də burada olacaq. Baxırıq sonra 20-ci suala. 27 tam %82 və 30.7 arasında neçə natural ədəd var? Deməli, burada nə eləyəcəyik? Yazacaq ki, 27 tam %82 yenə kiçikdir 2, o da kiçikdir 30.7. İndi bu aralıqda yerləşən natural ədədlər hansılar olacaq? 28, 29 və 30.
Deməli, 3 dənə ədəd olacaq. Cavab B variantıdır. Baxırıq sonra 21-ci suala. İndi burada biz onluq kəsr formasında verilir. Biz bunu məxrəzdən, yəni vergüldən azad eləmək üçün 10 minə vuracağıq hər ikisini. Çünki baxın, 4.10 mində 5045-dir də. Bax, 4-dən sonra 4 dənə rəqəm var vergüldən sonra. Yəni 10 minə vursaq, biz burada hər ikisini, bu artıq vergüldən azad olacaq. O da eləyəcək 4.45.045 ədədi. Təzədən 0.45-i də yenə vuracağıq 10 minə. O da eləyəcək 4.500. Nəticədə, yəni 45.000, deməli 45.045 ədədini böləcəyik biz 4.500-ə. Və indi də buradan hesablayıb düzgün cavabı tapacağıq. Gəlin böləyik, 45.045-i böləyik 4.500-ə. Burada deməli 10 dəfə yerləşir içərisində, düzdürmü? Bu da eləyir 45.000. Təzədən buradan 45, 2 dənə 0 atdığımız üçün 2 dənə rəqəm ayıracaq buradan. 4.500-ü də 4.500-ə böləndə 1 düşür. Yəni burada düşəcək 10.100-ə 1. 10.100-ə 1 ilə də 29.99-u toplasaq, ya buradan yazım, 10.100-ə 1 bölünür, toplansın 29.99. 99-dan 0.1 toplayanda 100 eləyir. Buradan da bir yadda verildiyi üçün 39-un üzərinə 1 gələndə 40 eləyir. 40-dan sonra da o sıfırlar yazılmadığı üçün, deməli, düzgün cavab B variantı olacaq. Baxırıq ardına 22-ci suala. 22-ci sualda isə biz burada ixtisar aparacaq. 11 vurulsun, 45 bölünsün, 75 vurulsun, 121. Burada ixtisar aparacaq. İxtisar aparanda, deməli, biz əvvəlcə 121 ilə 11 ixtisar apara bilərik. 121-in içində 11 dəfə yerləşir. 75-dən də 45, deməli 15-ə ixtisar gedir. 5 burada düşür, 3 burada düşür. Nəticədə qalacaq 55-də 3. Yəni düzgün cavab C variantı olacaq. Baxırıq 23-cü suala. 23-cü sualda, deməli 0.1216 bölünsün 0.115. İndi biz bunu onluq kəsri vergüldən azad eləmək üçün minə vurmalıyıq da. Çünki vergüldən sonra 3 rəqəm var. 0.1216-nı 100-ə minə vuranda eləyəcək bu da 216. 0.115-i minə vuranda o da 150 eləyəcək. Nəticədə bunları bir-birinə böləcəyik. 216-nı 100-ə bölək, 150-yə gəlin bölək. 216-nı 150-yə böləndə bir dəfə yerləşir içində. Təzədən 660, artıq buradan 0 atırıqsa vergül ayırıq. 660-in də 150 4 dəfə yerləşir. Təzədən 600-ün içində 150 yenə 4 dəfə yerləşir. Nəticədə 1.144 qalır. İndi bunu isə düzgün olmayan kəsrə çevirəndə 3-də 2-ni vurmalıyıq biz bu kəsrin tərsinə. Yəni 4.15-ə vurmalıyıq. Buradan da 4 ilə 2 ixtisar gedir, 2 qalır. 15-i 3-ə böləndə 5 qalır. Nəticədə 5-i 2-yə böləndə 5-in yarısı 2.5 eləyir də. Deməli 1.144 ilə 2.5-i toplayacağıq. Burada da tam hissələri toplamalıyıq da. 2, 5 bax buradan ayrılır. O da 3.94 eləyəcək. Yəni 23-cü sualın düzgün cavabı C variantı olacaq. Gəldik 24-cü suala. 24-cü sual yenə də mötərizə xaricinə çıxartmağa aid olan bir sualdır. Deməli burada da biz hər ikisində eyni olan vuruğu mötərizə xaricinə çıxaracağıq. Amma bunun üçün əvvəlcə mötərizənin içini hesablayaq. 62.4-dən, deməli biz 49.9-u çıxsaq, 14-dən bu 9 çıxanda 5 qalır. Burada da 61 qalır da, bir yadda verdiyi üçün 4-ə. 61-dən 49 çıxanda 12 qalır. Yəni 12.5 eləyir. Elə bir nəticədə 35.4-ü vurursan, 12.5-ə çıxırsan, 12.5-ı vurursan, 15.4-ə. Burada da hər ikisində eyni olan vuruq 12.5-dir. 12.5-i mötərizə xaricinə çıxarırsan, vurursan 35.4-dən 15.4-ün fərqinə. O da 12.5-i vurursan 20-yə, 35.4-dən 15.4 çıxanda 20 qalır. Elə bil, bunu da vuranda vergüldən azad eləsən, elə bil, 125 qalır. Bu sıfırlar aparırlar bu vergülü. Elə bil, 125-i 2-yə vurursan. Bir sıfır bir vergül aparır axı. 125-i 2-yə vuranda cavab olacaq 250. Yəni, B variantı 24-də doğru cavab sayılır. Baxırıq 25-ci suala. 25-ci sualda yenə də birinci növbədə biz ifadəmizi sadələşdirməliyik.
Gəlin ifadəmizi burada sadələşdirək. 14.7-ni 0.49-a böləcəyik. Vergüldən sonra 2 dənə rəqəm olduğu üçün 14.7-ni vuracağıq biz 100-ə. O da eləyəcək 1470. 0.49-u da 100-ə vuracaq. Birini nəyə vursan, o birini də eynədə də vurmalsan, 49 qalacaq. Yəni, 1470-i elə bir böləcəyik 49-a. 1470-i də 49-a deməli böləndə 30 dəfə düşəcək. Yəni, bura verəcək 30. İndi gəldik buranı hesablamağa. 1.23-dən deməli biz 1.17-ni gəlin toplayaq 6-6-a, o da 10, 1 yadda 4, 2.4 eləyəcək. Yəni, bura verəcək 2.4. İndi 12.48-i 2.4-ə bölmək üçün, burada görürsünüz, vergüldən sağda 2 rəqəm var. Ona görə 12.48-i 100-ə vuracaq, eləyəcək 1248. Təzdən də, bax, bu 2.4-də artıq 100-ə vurmalıyıq. Birini nəyə vursan, o birində bu da 240 eləyəcək. Nəticədə 1248-i böləcək 240-a. 1248-in içində 240 yerləşir 5 dəfə, o da eləyir 1200. Buradan 48 qalır 0 atanda, 480-də 240-a böləndə 5.2 qalır. Nəticədə 30-dan 5.2 çıxırıq, o da tamlarını çıxanda, elə bil 30-dan çıxanda 5.2-ni bir yadda veririk burada 0-dan, 8 qalır, o da qalır 24.8. Nəticədə burada cavab olacaq B variantı. 24.8, 25-ci sualda. Sonra baxırıq 26-cı suala. 26-cı sual deyir ki, məxrəci 13 olan ən böyük düzgün kəsirlə ən kiçik düzgün kəsirin hasilini tapın. Düzgün kəsir nəyə deyilir? Sürət məxrəcdən kiçik olsun. Məsələn, bu formada yazaq, sürət məxrəcdən kiçik olanda bu düzgün kəsir adlanır. İndi bizə də deyir ki, məxrəci 13 olan ən böyük düzgün kəsir. Ən böyük olan 13-də 12 olacaq, ən kiçik deyirsə 13-də 1 olacaq. Və bizdən bunların hasilini istəyir. 13-13 avranda 169, 1-2 avranda 2 eləyir. 12 eləyir, 12-ni 1 avranda. Nəticədə cavab olacaq 169-da 12. O da bizə C variantını verəcək. Baxırıq 27-ci suala. Yenə ifadənin düzgün qiymətini tapmalıyıq. Əvvəlcə 2.4-3-ü çevirək düzgün olmayan kəsirə. O da eləyəcək 2-ni 4-ə vurub. Üzərinə 3 gələndə 11 məxrəcə əldə edirik. Bax, bu 1.1-i bu formada yaza bilərik. 11 bölünsün, 10 formasında yaza bilərik. Artıq biz onluq kəsir, biz hər ikisini artıq düzgün, artıq biz 2.4-3-ü adi kəsir formasında yazdıqsa, 1.1-i də adi kəsir formasında yazmalıyıq. İndi 3.3-də 1 də düzgün olmayan kəsirə çevirəndə 3.10 eləyəcək. 3-ü 3-ə vurub üzərinə 1 gələcəyik. Əvvəlcə gəlin kəsirin sürətini hesablayaq, sonra məxrəzi hesablayarıq. 4.11-i vuracaq deməli bu kəsirin tərsinə, yəni 11-də 10-a. Buradan da 11-lər ixtisar gedəcək. Nəticədə 4-dən 10-da ixtisar gedəndə 2-də 5 qalacaq. Axırda yəni 2-də 5-lə toplayacaq 3-də 10-u. Bu da ortaq məxrəz 6-dır. Həm 2-yə, həm 3-ə bölünən ədəd. 6-nı 2-yə böləndə 3. 3-ü 5-ə vuranda 15, 6-nı 3-ə böləndə 2, 10-a vuranda 20. 15-lə də 20-ni toplayanda 35 eləyir. Nəticədə, deməli, nəticədə bu da bizə 35, 6-da 35 alırıq. Hə, indi bu kəsri sürətini tapdıq. Keçirik məxrəcə. Məxrəci tapmaq üçün, deməli, biz, yəni burada artıq onluq kəsirlə yazsaq, 10-da 4 vurulsun. 3.3-də 1 də düzgün olmayan kəsirə çevirəndə 3-də 10 qalır. Buradan yenə onlar ixtisar gedir, yəni qalır 4-də 3. 2.5-i də düzgün olmayan kəsirə çevirsə 25 bölü 10 formasında yaza bilərik, çıxılsın 3-də 4. Deməli, burada da ortaq məxrəc 30-dur. 30-u 10-a böləndə 3, 3-ü 25-ə vuranda 75, 33-ə böləndə 10, 10-u 4-ə vuranda 40. 75-dən də 40 çıxanda 30-da 35 qalır. Nəticədə kəsrin sürəti olur 6-da 35, məxrəc oldu 30-da 35. İndi böləndə də bunun tərsinə vurmalıyıq da. Yəni, vurmalıyıq bu kəsrin tərsinə. 30 bölək 35-ə, buradan da 35-lər ixtisar gedir, 5 qalacaq. Yəni, bax, bu kəsrin ümumi qiyməti 5 eləyəcək. Axırda da 5-i böləcəyik 5-də 1-ə. 5-i 5-də 1-ə bölmək bunun tərsinə vurmaq deməkdir. Yəni, 5-i vuracaq, 5-də 1-in tərsi nədir? 5-dir.
5 bölək 1-də o da 5 eləyir. 5-i 5-ə vuranda 25 eləyir. Beləliklə, 27-ci sual düzgün cavabı 25 Y variantı olacaq. Baxırıq 28-ci suala. Kəsirlərdən hansının sürətinə 21, məxrəcinə isə 35 əlavə etdikdə, onun qiyməti dəyişməz. Aha. Gəlin baxaq. Məsələn, A variantına 6-da 5 verib. İndi biz əgər bunun sürətinə 21 əlavə eləsək, məxrəcinə 35 əlavə eləsək, nəticədə olur 26 bölək 41, o da ixtisar getmir. Yəni, dəyişir burada. B variantını ümumiyyətlə yoxlamaya ehtiyac yoxdur, çünki düzgün olmayan kəsirdir. Düzgün olmayan kəsirdirsə, gərək sürətə böyük ədəd əlavə eləyərdir. Sürətə balaca ədəd əlavə eləyiblər. B ilə deyəni ona görə dərhal çıxırıq. Sürət böyük olmalıydı. C variantını yoxlasaq, 5-in üzərinə, deməli, 21 gələn, 3-ün üzərinə 21 gələndə 24, 5-in üzərinə 35 gələndə 60 eləyir. Nəticədə 60-da 24. Baxın, bu da ixtisar gedir 8-ə, bu da ixtisar gedir, deməli, 3-ün üzərinə 21 gələndə 24, 5-in üzərinə 35 gələndə 40 daha doğrusu, bu da 8-ə ixtisar gedir. 40-ı 8-ə böləndə 5, 24-ü də 8-ə böləndə 3. Gördünüz, həmin qiymət alınır. Deməli, cavab olacaq 8-də 3. Başqa sözlə desək, baxın, burada eyni bir ədədə vurmalıyıq. C variantına baxın, 3-ü nəyə vuranda 21 eləyir, 7-yə. Deməli, 5-i də 7-yə vurmalıyıq. Gördünüz, 35-də 21 elədi də, bu ancaq C variantında ödüyür. Məsələn, Y variantında sürəti 21-ə vuranda 21 eləyir, məxrəci 2-ni 35-ə vuranda, yox, daha doğrusu, sürəti gələ biz 21-ə vuraq ki, 21 eləsin sürət, amma məxrəci 21-ə vuranda artıq 42 eləmir, 35 eləmir də. Yəni, eyni bir ədədə vuranda hər ikisi eyni bir cavab olmalıdır. Bir də izah edirəm. Bax, cavabla baxsaq, C variantı doğrudur. Bax, 3-ü 7-yə vuranda 21 eləyir. İndi biz almalıyıq ki, 5-i də 7-yə vuranda eyni cavab olmalıydı. Bəli, buradakı 35-i verir də, hər ikisinin 7-yə vuranda bu 21-dən 35-i verir. Deməli, cavab C variantı olacaq. Keçirin növbəti, 29. Yenə 29 həmin sualdandır. Deyir ki, kəsirlərdən hansının sürətinə 8, məxrəcinə isə 12 əlavə etdikdə onun qiyməti dəyişməz. Yenə də baxın, burada cavablara baxacaq. Hansını, məsələn, eyni ədədə vurduqda həm 8, həm 12 eləyək. Məsələn, A variantında heç 3-ü nəyəsə vuranda 8 eləmir, ona görə atırıq. B variantı, yəni düzgün cavab deyil, 2-ni 4-ə vuranda 8 eləyir. İndi biz 3-ü də 4-ə vuraq, görək 12 eləyirmi? Bəli, görürsünüz, ikisində də ödədir. Deməli, burada elə B variantı 29-da doğru cavab olacaq. Məsələn, burada 3-ü nəyəsə vuranda 8 eləmir, atırıq. 5-i nəyəsə vuranda 8 eləmir. 4-ü 2-yə vuranda 8 eləyir, amma biz belə məxrəci də 2-yə vuraq. 6-da 8 eləyir, bizə lazımdır ki, 12-də 8 alınsın. Deməli, baxın, 3-də 2-ni, hər ikisini sürətlə məxrəci eyni ədədə vuranda həmin bu 12-də 8-i verir. Beləliklə, düzgün cavab B variantı olacaq. Baxırıq, sonra 30-cu suala baxırıq. 30-cu sual. Yenə burada əvvəlcə kəsri düzgün olmayan kəsrə çevirəcəyik. Yəni, 2 məxrəcdə qalacaq. Bu 2-ni vuracaq sürətə 2-yə. Üzərinə də 1 gələcək. Olacaq 2-də 5. 2-də 5-in kvadratını vuracaq 15-də 8-ə və cavabdan 9-da 7-ni çıxacaq. 2-də 5-in kvadratı, yəni 2-də 5-i 2-də 5-ə vuranda, öz-özünə 2 dəfə vuranda o da eləyəcək 4-də O da eləyəcək 4-də, 2-ni 2-yə vuranda 4, 5-i 5-yə vuranda 25, 4-də 25, 10-da 8-də, 10-da 15-də 8-də vuranda 8-lə 4 ixtisar gedir, 2 qalır, 25-i 5-yə böləndə 3, 15-i 5-yə böləndə 3, 25-i 5-yə böləndə 5 qalır. Nəticədə 3-də 10 qalır, indi 3-də 10-dan da biz bu 9-da 7-ni çıxacaq. Ortaq məxrəc 9-un özüdür, nəticədə olacaq 9-u 3-ə böləndə 3, 3-ü 10-a vuranda 30, 9-u 9-a böləndə 1, 7-yə vuranda 7. Nəticədə olacaq 9-da 23 kəsri. Bunda düzgün kəsirlə verib, 23-ü 9-a böləndə, 23-ün içində 9 2 dəfə yerləşir. 2-ni 9, 18, qalıq 5 qalır. O da sürətə yazılır. Beləliklə, düzgün cavab kitab 9-da 5 olacaq. Baxırıq sonra 31-ci suala. 31-ci sual. Yenə burada
düzgün olmayan kəsrə çevirmək lazımdır. 14-ü 8-ə vuranda məxrəzləri əldə edirik. 8 yazırıq. 14-ü 8-ə vuranda 112, buradan yazıram. Üzərinə də 3-ü gələndə 115 olacaq. Yəni, birinci kəsrimiz olacaq. 14-də 115. Burada da 5 məxrəz olduğu kimi qalacaq. 1-i 5-ə vurub. Üzərinə 1 gələndə 6 çıxılsın. 4 tam 8-də 4. 8 olduğu kimi qalacaq. 8 olduğu kimi qalacaq. Məxrəcə əldə edirik. Qeyd elədiyim kimi. 4-ü 8-ə vuranda 32, üzərinə 3 gələndə 35 vurulsun. 1-i 5-ə vuranda 5, üzərinə 1 gələndə 6. İndi ixtisarlar aparaq. 8-lə 6, 2-yə ixtisar gedir. 115-lə 5, 5-yə ixtisar gedir. Tam bölünür, 23 qalır. Deməli, o zaman birinci kəsir olur. 69 bölünsün, 4 çıxılsın. İkinci kəsirdə 35 ilə 5, 5-ə ixtisar gedir. Burada əslində mörtəzə xaricini çıxara bilərdi, heç hesablamağa ehtiyac yoxdur. Yazdım, amma bax, mörtəzə xaricini çıxara bilərik. Bir dənə qoy göstərim təzdən. Burada bir dənə başda ilə mörtəzə xaricini çıxarsaq daha yaxşı olardı. Gözümdən yayında, bax, hər ikisində eyni vuruq, 1 tam 5-də 1-dir. Belə olanda dediyim kimi, mörtərizə xaricini çıxartmaq lazımdır, rahat olsun deyə. 1 tam 5-də 1-i düzgün olmayan kəsrə çevirəndə 5-də 6 eləyir, vurulsun. 14 tam 8-də 3-ü çevirmişi eləyir, 115 eləyir. 115 bölünsün, 8 çıxılsın. Bunu da düzgün olmayan kəsrə çevirəndə 8, o da 35 eləyir. İndi məxrəzlər eyni olduğu üçün çıxa bilərik. Biz mörtərizənin içini 5-də 6-nı vuracaq, yəni 8 ortaq məxrəz. 115-dən də 35 çıxanda 80 qalır. Aha, burada da deməli 80 ilə də 8 tam gedir, ixtisar 10 qalır. Yəni 5-də 6-nı 10-a vurursunuz. Bu da eləyəcək 10-u 5-ə 5-də 5-də 6-nı vurursunuz 10-a. Bu da 10-lar ixtisar gedəcək. 6-nı 2-yə vuranda 12 qalacaq cavab. 6 vurulsun 2, o da 12 qalacaq. Yəni C variantı. Burada mörtərizə xaricini çıxarmaqdan rahat tapırıq. Baxın, məsələn 32-ci sualda da eyni bu üsulla eləyəcəyik. Hər ikisində eyni olan vuruq 32-ci sualda 1 tam 7-də 1-dir. Yəni 1 tam 7-də 1-i düzgün mörtərizə xaricinə çıxaracaq. Amma əvvəlcə 1 tam 7-də 1-i düzgün olmayan kəsrə çevirək. Məxrəc olduğu kimi qalır. 1-i 7-yə vurub. Üzərinə 1 gələcəyik. O da eləyəcək 7-də 8. 7-də 8-i mörtərizə xaricinə çıxaracaq. Deməli, 9 tam 7-də 5-i də olduğu kimi düzgün olmayan kəsrə çevirək. 9-u 7-yə vuranda, buradan yazıram 63, üstünə də 5 gələndə 68 eləyir. Yəni, olacaq 7-də 68, üstə gəlinsin. Digərisi olacaq 7-də 4-ü indir. Bunu da düzgün olmayan kəsrə çevirəndə 4-ü 7-yə vurub, üzərinə 2 gəlirik. Məxrəc yenə olduğu kimi qalır, 7 dəyişmir, 30 olur. Bunları da toplayanda, deməli, olacaq 7-də 8 vurulsun. 68 ilə 30-u toplayanda 98 eləyir. Məxrəzlər ilə onu da toplaya bilərik. 98 7-yə tam bölünür. 14 dəfə qalır. Yəni, elə bil 7-də 8-i 14-ə vururuq. 14-də də 7 ixtisar gedir. 2 qalır. 8-i 2-yə vuranda 16 eləyir cavab. Beləliklə, 32-ci sualın düzgün cavabı A variantı olacaq. Baxırıq 33-cü suala. Burada baxın, bir balaca məntiq var. Ədədlər arasında baxın, sürət və məxrəzlər 2-2 artır. Hər ikisində sona qədər eyni artır. Və bizə bu qayda ilə yekunda 99-da, yəni 3-də 1 vuraq, 5-də 3 vurulsun, 7-də 5 vurulsun, 99-da 97 ifadəsinin qiymətini hesablayın soruşur. Belə olanda bax, ixtisarlar gedir. Bax, məsələn, tutaq ki, bu ifadə, məsələn, heç 99-da 97-ni göstərmək olmaz. Məsələn, 7-də 5-də bitibdir. Gəlin ixtisar aparaq. Bax, bu 5-dər ixtisar gedir, 3-dər ixtisar gedir. Nə qalır? 7-də 1. Tutaq ki, bax, məsələn, bu ifadə indi burada başlayıb. Məsəl üçün, tutaq ki, 3-də 1 vurulsun, 5-də 3 vurulsun, 7-də 5. Növbəti neçə olmalıdır? 9-da 2-2 artır da məxrəzlər. 9, sürət də 2-2 artır, 7-də olmalıdır. Bax, indi burada da ixtisarlar aparsaq, yekunda 9-da 1 qalır. Yəni, hara kimi getsə, burada 9-da 1, yəni necə alırıq rahat? Elə bil, bu 9-dan bu 1-i götürərik də. Yəni, hara kimi getsə, fərqi yoxdur. Tam ixtisar gedəcək, yekunda burada qalacaq məxrəz 99, sürət də qalacaq 1, birinci ədəd 1.
Tutaq ki, məsələn, bu qutarsaydı, məsələn deyirəm, 113-də, 111-də, onda məxrəc olacaqdı 113, sürət yenə 1 olacaqdı. Beləliklə, burada düzgün cavab olacaq 99-da 1. Yəni, məxrəcin və sürəti götürür. Ən axırıncı kəsrin məxrəci ilə ən birinci kəsrin sürətini götürür. Məsələn, tutaq ki, yenə deyirəm, axırıncı kəsrimiz olsun, məsələn, 125-də 123 olsun. Yenə görürsünüz, arada 2% fərq var. Onda artıq biz yenə ixtisarla gedəcəkdik, 125-lə 1-i götürəcəkdik. Burada da 99-la, bax, bu 1-i götürürük, cavab olur 99-da 1, yəni Y variantı olacaq. Baxırıq 34-də. Aha, gəlin kəsirləri tamdan çıxaq. 1-dən 2-də 1-i çıxanda, yekunda qalır, 2-də 1 qalır. Yəni, 2-də 2-dən çıxırsan da, burada 1, 3-də 3 deməkdir. 3-də 3-dən 3-də 1 çıxanda, 3-də 2 qalır. Burada 1, 4-də 4 deməkdir. 4-də 4-dən 4-də 1 hissə çıxanda 4-də 3 qalır. Burada 1 məxrəcə baxırıq. 5-də 5 deməkdir. 5-də 5-dən 5-də 1 çıxanda 5-də 4. Burada tam hissə 6, 6-da 6 deməkdir. 6-da 6-dan da 6-da 1 çıxanda 6-da 5 qalır. Bax, burada da hamısı ixtisar gedəcək. Fikir verin. Gəlin aparaq. Bax, 5-lər buradan ixtisar gedir. 4-lər buradan ixtisar gedir. 3-lər buradan, 2-lər buradan. Bayaqki sual kimi də elə bir birinci kəsrin tamından axırıncının məxrəcini götürür. Cavab olacaq 6-da 1 olacaq. Baxırıq, deməli, 35-ci suala. Yenə də, baxın, burada da birinci kəsrin, bax, məsələn, 35-ə də baxın, 5-də 5-dən 5-də 1 çıxanda nə qalır? 5-də 4. Bilirəm, axırıncını da çıxaq, 9-da 9-dan 9-da 1 çıxanda 9-da 8 qalır. Bax, bunun da birinci kəsrin sürətindən axırıncı kəsrin məxrəcini götürür. Çünki eyni ədəddən çıxıb da hər birini. Yekunda qalacaq 4, 9-da 4 C variantı. Yəni, yazıb yoxlaya da bilərsiniz, göstərib. İxtisarlar gedəcək burada yenə. 1-dən 5-də 1 çıxanda 5-də 4 qalacaq. 6-da 6-dan 6-da 1 çıxanda 6-da 5. Hamısı ixtisar gedəcək. 7-də 7-dən 7-də 1, 7-də 6, 8-də 8-dən 8-də 1, 8-də 7, 9-da 9-dan 9-da 1, 9-da 8. Baxın, 8-lər gedir, 7-lər gedir, 6-lar, 5-lər. Yekunda qalır 4-dən 9. Yəni, deyirəm, birinci kəsrin sürətini götürürük. Bax, bunun qalan 9-da 4, buradan da çıxanda 9-da 8 qalır. Bunun məxrəcini götürürük. Deməli, cavab olacaq C variantı. 9-da 4 olacaq. Növbəti, deməli, suala baxırıq. 36-cı sual. 1-dən 2-də 1 çıxanda, yəni 2-də 2-dən 2-də 1 çıxanda 2-də 1 qalır. Bölünsün. 1 tam 2-də 1-lə də 2-də 1-i toplayanda 1 tam 2-də 1 eləyir. 1, yəni, bura yazılır. Buna düzgün olmayan kəsrə çevirəndə 2-də 3 qalacaq. Bura qalacaq 2-də 3. Təzdən vurulsun. Burada da 3-də 2 qalacaq. 3-də 3-dən 3-də 1 çıxanda 3-də 2 hissə qalır. Burada da qalır. 1 tam 3-də 1. Onda düzgün olmayan kəsrə çevirəndə 3-də 4 qalır. Təzdən də burada qalır 4-də 3. Burada da 1 tam 4-də 1. 1 tam 4-də 1 də 1-i 4-də vurub üzərinə 1 gələndə 4-də 5 eləyir. İndi bundan sonra isə artıq biz deməli, ixtisarlar aparıb düzgün cavabı tapa bilərik. Yəni, deməli, burada yəni 2-də 1-i 3-də 2-yə böləndə bunun tərsinə vurmalıyıq da. Yəni, vurmalıyıq 3-də 2-yə. Buradan da, deməli, 2-lər ixtisar gedir. Birinci qalır 3-də 1, bura qalır 3-də 1. Ondan sonra, deməli, burada qalacaq. İndi 3-də 2-ni biz 3-də 2-ni biz bunun tərsinə, yəni 3-də 4-ün tərsi 4-də 3-ə vursaq, yəni 3-də ixtisar gedəcək, 2-də 1 qalacaq. 3-də 1 vurulsun, 2-də 1. Aha, burada da deməli qalacaq axırda. 4-də 3-ü də 5-də 4, 4-də 5-ə böləndə bunun tərsinə vururuq. Yəni 5-də 4-də vururuq, 4-də ixtisar gedir, 5-də 3 qalır. Bu da vurulsun, 5-də 3. Yekunda olacaq, 3-ü 2-yə və 5-ə vuranda 30 eləyir. Sürət də olacaq, 1-i 1-ə və 3-ə vuranda 30-da 3. 30-da 3 də 10-da 1 cavabını verir. Beləliklə, düzgün cavab burada C variantı olacaq. Sonra baxırıq 37-ci suala. 37-ci sualda isə bizə deyir ki, 6 tam 64-də 19 çıxılsın, 5 tam 32-də 7 üstə gəlinsin. 3 tam 32-də 5 üstə gəl, 2 tam 16-da 1-i hesablamalıyıq. Deməli, burada ortaq məxrəz hər ikisində 64-dür. Deməli, burada da elə bir
64-ü 64-ə böləndə 1 qalır, 64-ü 32-yə böləndə 2, 14. Yəni tam hissələrin bir-birindən çıxanda 1 tam, məxrəz 64, 19-dan da 14 çıxanda 5 qalır, 1 tam 64-də 5 olur birinci kəsir. İkinci mötərizə isə ortaq məxrəz yenə 32-dir, 32-ni 32-yə böləndə 1 eləyir, 1-i 5-ə vuranda 5, 32-ni 16-ya böləndə 2 eləyir, 2-ni 1-ə vuranda 2 eləyir. Nəticədə olacaq, elə bil ki, 2-dən də 5 toplayanda 7, bu biri kəsir olacaq, 32-də 7, tam hissələrdə 5 eləyir. Buradan da artıq tam hissələri toplasaq 6, ortaq məxrəc 64, 64-ü 64-ə böləndə 1, 1-i 5-ə vuranda 5, 64-ü 32-yə böləndə 2, 2-ni 7-yə vuranda 14 eləyir. Yəni, olacaq nəticədə 6 tam 64-də 19. Bu da bizə A variantını verəcək 37-də. Baxırıq 38-ci suala. 38-də deyir ki, aşağıdakı kəsirlərdən neçəsi bərabərdir? Gəlin, baxaq. Bərabər o deməkdir ki, ixtisar keçsinlər. Deməli, burada... Baxırıq 38-ci suala. Aşağıdakı kəsirlərdən neçəsi bərabərdir? Burada ixtisar gedənləri götürəcəyik. 3-də 1. Bax, 27-dən 9, 3-ə ixtisar gedir. 9 ixtisar gedir də 3-də 1 qalır. Bir də 16-dan 18. Baxın, o da 6 ixtisar gedir. Hər 3 ixtisar gedəndə 3-də 1 qalır. Beləliklə, 38-ci sualda deməli 3-də 1 qalır. Bir dənə də burada baxaq görək, başqa ixtisar gedib 3-də 1 qalan varmı? Xeyr, yoxdur. Deməli, 38-də sual, düzgün cavab E variantı olacaq. Yəni, 3 dənə kəsirdə eyni qiymət alınır. Baxırıq növbəti 39-cu suala. İndi 8-i biz vurmuşuq 0 tam %8-ə. İndi biz də bu ifadəni 0 tam %8-ə vuranda, bax, belə vura bilərik. 8-i vurarıq, 100 məxrəzdə yazılsın, burada 8 yazılsın. Yəni, üstə gəlinsin. İndi burada da bunu 10-da 6 vurulsun, 10-luq kəsir formasında yazsaq, 25-də 2 bu formada yaza bilərik. 8-i %8-ə vuranda eləyəcək 64 bölün. Bunlar da ixtisar aparsaq yaxşı olar, 4-ə ixtisar gedərlər. 8-lə 100, 4-ə ixtisar gedir, 25 qalır, burada da 2 qalır. Yəni, nəticədə olacaq, bu ifadə olacaq 25-də, 8-i də bu 2-yə vuranda 16, 25-də 16 olacaq. O biri kəsirdə olacaq, 10-da 6-nı burada ixtisar aparsaq, 1, 5, nəticədə olacaq, 5-i 25-ə vuranda 125, yuxarıda 6. Burada da ortaq məxrəz 125-dən 25-ə ilə 125-dir, o da 125-i 25-ə böləndə 5, 16-ya vuranda 80 eləyir, burada da 1 qalacaq 125-ə böləndə. Nəticədə olacaq 86 böl 125. Yəni, birinci mötərizə bizə 86 böl 125-i verəcək. İndi keçirik ikinci mötərizəni hesablamağa. İkinci mötərizəni hesablasaq, 8-i vuracaq 12 tam 10-da 5-ə. Yəni, 8-i vuracaq elə bir 125 bölünsün 10-a. Bu da 8, çıxılsın, 10-da 6-ını da vuracaq. Bunu düzgün olmayan kəsirə çevirəndə 2-də 12-ni 2-yə vurub, üzərinə bir gələndə 25. Buradan da ixtisar gedər, buradan da 5-ə ixtisar gedərlər. Nəticədə qalar 15 bölünsün 2. Burada da 8-i 125-ə bölüb, 10-a, 8-i 125-ə vurub 10-a böləndə tam qiymət çıxacaq. Yəni, olacaq 100. İxtisarlar gedəndən sonra 100 qalacaq. Yəni, 825-ə vuranda 10.000, 10-a 1000 edir, 1000-ə 10-a böləndə 100 edir. 100-dən çıxacaq 2 tam 10-da 5-i, 5-i də 2-yə böləndə 2 tam 10-da 5 qalır da. 36-dan, deməli, 2-ni ixtisar apardıq, burada qaldı 18, 36-dan 2-ni ixtisar apardıq, 18 qaldı. Yox, daha da burada 10-da 6 idi, 10-da 6, hə, 10-da 6, 150, 20-yə. Burada da, deməli, 10-da 6-ını vuranda 3 qaldı. Bu da ixtisar gedəndə 2, 15-i 2-yə böləndə 7 tam 10-da 5 qalır. 7 tam 10-da 5 qalır. Yəni, 100-dən də 7 tam 10-da 5 çıxanda qalacaq nəticədə 92.5. 92.5-i də deməli, (gülüyor)
Deməli, ikinci mötərizəyə tapdıq 92.5. Gəldik birinci mötərizəyə. Deməli, bu birinci mötərizədə isə birinci mötərizəni də deməli hesablamışdı. Birinci mötərizəni də hesablayandan sonra deməli biz almışdıq ki, demək, birinci mötərizən 0,688 alınır. Onu da buranda 63.64 qalır. Yəni, bu 92.5-ə vurandı. Amma biz burada mötərizə xaricini çıxarmaqdan da rahat tapa bilərik. İndi həmin üsulla izah edək. 39-a baxaq deməli. Burada biz mötərizə xaricini çıxarmaqdan da tapa bilərik. Mötərizə xaricini necə çıxaracaq? Baxın, biz 2-ni əgər 25-ə bölsəz, 2-ni 25-ə bölsəz, 20-nin içində 25 tam bölünmür, 2 dənə verir 0 atırıq da 0,8 qalır. Yəni, 2-ni 25-ə böləndə 0,8 qalır. Yəni, biz buradan 0,8-i mötərizə xaricə çıxara bilərik. 0,8 vurulsun, 8 üstə gələk, 0,6 bu qayda ilə yaza bilərik. İndi ikincidə də 12,2 bilirik ki, 12.5 eləyir. Buradan da 12.5-i mötərizə xaricinə çıxara bilərik. 0,8 vurulsun, 8 üstə gəl 0,6 vurulsun. Buradan da deməli, 12.5-i mötərizə xaricinə çıxarsaq, 12.5 vurulsun, 8 çıxılsın, deməli 0,6 olar. Buradan da təzdən biz 12.5-i vurarıq 0,8-ə. Onu da vurarıq, elə bil ki, bu müxtəsər vurma düsturundan elə bil gedir 8-i 8-ə vuranda 64 çıxılsın. Təzdən də 0,6-nı 0,6-ya vuranda, yəni A üstə gəl B-nin kvadratı formasında da bir dəfə A çıxılsın B-nin kvadratı. Yəni bir dəfə cəmlərini vururuq, bir dəfə fərqlərinə. 8-dən də 0,6-nı təzdən də 0,6-nı 0,6-ya vuranda 0,136 eləyir. 12.5-i 0,1008-ə vuranda 1 eləyir. Biri də vuracaq, 64-dən 0,136 çıxanda 63.64 qalır. Beləliklə, B variantı düzgün cavab sayılır. Baxırıq sonra 40-cı suala. 40-cı sualda isə, deməli, bu tip suallarda biz kəsirləri bir-birindən topluyuruq. Yəni, baxın bir dəqiqə. Bu 5-də 1-nə məxrəzlərə eyni olanları topluyuruq. 5-də 1-nə 5-də 4-ü topluyuruq. Ondan sonra bu 7-də 1-nə topluyuruq. 7-də 6-nı. 7-də 1 üstə gələk 7-də 6. Sonra bu 11-də 1-nə də topluyuruq biz. Onda 11-i. 11-də 10. 11-də 1 üstə gələk 11-də 10. Bir də bax bu 13-də 1-nə də topluyuruq 13-də 2-ni. 13-də 1-nə də topluyuruq 13-də 2-ni. Yəni məxrəzləri eyni olanları topluyuruq. Baxın, bir dənə hamısı tam hiss eləyir. 5-də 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 4 toplayanda 5-də 5 eləyir. 5-i də 5-ə böləndə 1 eləyir. Təzdən baxın, 7-də 1-lə 7-də 6-nı toplayanda 7-7 eləyir. 7-ni 7-yə böləndə 1 qalır. Təzdən baxın, bu 11-də 1-lə 10-da 1-i toplayanda 11-də 11 eləyir. O da 1 qalır. Axırda da 13-də 1-lə 13-də 12-ni toplayanda 13-də 13 eləyir. O da 1 qalır. Yəni, 3 dənə 1-i toplayanda 4 eləyir. İndi biz də sağdan sola keçirəndə burada işarəni dəyişməliyik. Yəni, 4 çıxaq A olacaq. Bu ifadəyə 4 tapmadıq biz toplayanda. Bu tərəfə keçirəndə elə bir x üstə gəl A bərabər 4. Buradan x-i tapanda 4-dən A-nı neynəmək lazımdır? 4-dən A-nı çıxmaq lazımdır x-i tapanda. 4 çıxaq A, o da bizə B variantı verəcək. Yəni, burada məxrəzləri eyni olan kəsirləri bir-birindən topladıq. Ondan sonra baxırıq 41-ci suala. 41-ci sual onluq kəsir formasındadır. İndi vergüldən azad eləyib böləcəyik. İndi burada 3-ü vuracaq 10-a, bu məxrəzdən azad eləmək üçün, vergüldən azad eləmək üçün. Onda 0,1-i də 10-a vuracaq hər ikisini. Üstə gəlinsin, burada 100-ə vuracaq hər ikisini. 0,2-ni 100-ə vuracaq. 0,4-ü də 100-ə vuracaq. Burada da 1,2-ni vuracaq, deməli, 1000-ə. Çünki 0-dan sonra 3 dənə rəqəm var, vergüldən sonra. Burada da 0,1-də 12-ni vuracaq, 1000-ə. İndi burada da 30-u böləndə, 30 bölünsün 1 qalacaq, 0,1-i 1-ə böləndə. Üstə gəlinsin, 0,2-ni 100-ə vuranda 20 qalır,
0,10 %4 də 100-ə vuranda 4 qalır. Çıxılsın 1,2-ni 1000-ə vuranda deməli 1200 eləyir. Burada da 12 qalır. Yəni hamısının məqsəd odur ki, vergüldən azad eləyə. 30-u 1-ə böləndə 30, 20-ni 4-ə böləndə 5, 1200-ü 10-a böləndə 100 eləyir. Nəticədə buradakı ədədləri arada çıxış işarəsi var. Bax burada üzr istəyirəm. Arada çıxış işarəsi var. Şir verin. Hə. Deməli 30 ilə 5 toplayanda 35, 35-dən də 100 çıxanda -65 eləyir. Beləliklə düzgün cavab G variantı olacaq 41-də. Deməli baxın, burada bayaq da dedim, vergüldən azad eləmək üçün vergüldən sonrakı rəqəmlərin sayına baxırıq. Balacada. Məsələn, bax burada vergüldən sonra bir rəqəm olduğu üçün hər birini 10-a vurduq. Burada vergüldən sonra balaca 0,4-də 2 dənə rəqəm olduğu üçün 100-ə vurduq hər birini. Burada isə vergüldən sonra 3 rəqəm olduğu üçün hər birini 1000-ə vurduq. Həm 1,2-ni, həm də 0,12-ni. Yəni, vergüldən azad eləmək üçün o formada elədik. 3-ü 10-a vuranda 30, 0,11-i 10-a vuranda 1. Bir də göstərəm. 0,2-ni 100-ə vuranda elə bil 2, yanda da bir dənə 0 olur 20. 0,4-ü isə məqsəd olur ki, vergül içsində 100-ə vuranda 4 çıxılsın, 1,2-ni 1000-ə vuranda 1200 eləyir, 0,12-ni də 1000-ə vuranda 12 qalır. Bunlar da hesablayanda -65 cavabı verəcək bizə. Gəldi növbəti sual. Yenə burada məqsəd odur ki, vergüldən azad eləyək. Baxırıq burada, vergüldən sonra nə qədər rəqəm var? Vergüldən sonra 3 dənə rəqəm olduğu üçün 1000-ə vuracaq hər birini. 5,1-i 1000-ə vuracaq. O da elə bil, vergüldən sonra 3 rəqəm var. Biri aparır vergülü, 51 qalır. Əlavə də 2 dənə 0 yazılır, 5100 qalır. 0,1017-ni də 1000-ə vuranda bu 3 dənə rəqəm bu vergüldən sonraki rəqəmləri silir, 17 qalır. Yəni, 5100-ü böləcəyi 17-yə, o da eləyəcək 300. İndi keçirik ikinciyə. İkincidə burada isə yenə 1000-ə vuracaq. 0,3-ü 1000-ə vuranda 30 qalacaq. Buranın da 1000-ə vuranda 3-ün özü qalır. Yəni 30-u 3-ə böləcək. 33-ə böləndə 10. Bura qaldı 10. İndi biri də burada hər birini 10-a vuracaq. Yəni 1-i 10-a vuranda 10. 0,10-da 1-i 10-a vuranda 10 eləyir. 1-i eləyir. 10-u da 1-ə böləndə 10. Yəni 300-ün üzərinə 2 dənə 10 gələcək. O da 320 cavabını verir. Beləliklə 42-ci sualın düzgün cavabı A variantı olacaq. Baxırıq 43-cü suala. 43-cü sualda isə burada onluq kəsirin növlərini veriblər. Saf dövrü onluq kəsirdir bu. Saf dövrü onluq kəsirdə vergüldən dərhal sonra dövrü gəlir. Bunu isə deməli düzgün olmayan, bunu isə adi kəsirə çevirmək üçün məxrəcdə bir dənə rəqəm olduğu üçün məxrəcə bir dənə 9 yazırıq, sürətdə 5 yazırıq, 9-da 5 vurulsun. İndi burada da 10-da 3 formasında yazırıq bunu. Üstə gəlinsin 6-da 5. Buradan da ixtisar aparırıq. Bax, bu dövr kəsir, dedim abi, mötərizdə bir dənə rəqəm olduğu üçün bir dənə 9 yazırıq, sürəti isə həmin 5-i yazırıq. Burada da 10-la 5 ixtisar gedir, 2 qalır, 9-la 3 ixtisar gedir, 3 qalır. Nəticədə 6-da 1 üstə gəlir, 6-da 5 qalır, bu da 6-da 6 eləyir də. Məxrəzə reyni olanda toplaya bilərik, sürətləri toplayanda 1-lə 5-i 6 eləyir, 6-nı 6-ya böləndə 1 eləyir cavab. Yəni, olacaq Y variantı. Bundan sonra baxırıq, deməli, 44-cü suala. 44-cü sualda 3,13-ü bu formada yaza bilərik. 33 bölünsün 10 formasında vurulsun. Bu da 1,9-6 formasında yazılacaq. Yenə məxrəcdə bir dənə rəqəm olduqsun 9 yazılacaq, sürəti 6 yazılacaq, çıxılsın 2-də 1. Yəni 10-da 33-ü biz vuracağıq. Bunu da düzgün olmayan kəsrə çevirəndə 9 məxrəcdə yazılır. Biri 9-a vurub, üstünə 6 gələndə 15 eləyir. İndi bunu da hesablasaq, 15-lə 15 ixtisar gedir. 3 qalır, 2 qalır. Bu da 3-ə ixtisar gedir. 3, 11 qalır. Bunlar da təzədən 3-ə ixtisar gedir. Nəticədə 11 bölə 2 qalır. 11 bölə 2-dən çıxacaq biz 2-də 1-i. Ortaq məxrəc 2-dir. 11-dən də 1 çıxanda 10 qalır. Onu da 2-yə böləndə cavab 5 olacaq. Yəni 44-də düzgün cavab D variantı olacaq. Baxırıq sonra 45-ci suala. Aha, 45-ci sualda isə deməli, burada biz neyəcəyik? 0,77-ni mötərizə xaricdən çıxara bilərik. Çünki 0, elə bil ki, 1,54-ü 2-yə böləndə 0,77 qalır da. 0,77-ni mötərizə xaricdən çıxarsaq, vurulsun, 6 çıxılsın. 1,54-ü 0,77-yə böləndə 2 qalır. Onda 0,5-ə vuracaq.
2-ni də 0,5-ə vuranda 1 eləyir. Elə bir 2-ni 5-ə vursan 10, bir dənə də rəqəm silinir 0,5 olduğu üçün. 6-dan da 1 çıxanda 5 qalır. Yəni 0,77-ni yekunda 5-ə vururuq. 0,77-ni də 5-ə vuranda elə bir ki, biz necə yazacaq? Elə bir 77-ni vurursan 5-ə, 385 eləyir. Burada da vergüldən sonra 2 dənə rəqəm olduğu üçün 2 dənə vergül atırıq. 3,85 qalır. Aha. İndi biz 3,85-i də böləcəyik 3,8-ə və cavabdan 0,25-i çıxacaq. İndi gəlin burada vergüldən azad eləyək. Elə bil 385-i bölürük biz. İkisini də 100-ə vuruq da 308-ə. 385-in içində 308 bir dəfə yerləşir. 308 çıxanda burada 7 qalır, burada qalır 7. 88-dən 7 çıxanda 770 qalır. 770-in içində 308 iki dəfə yerləşir. 616. 616-dan da deməli 770-dən də 616 çıxanda nəticədə qalır. Burada qalır deməli 1540 qalır, 770-dən 616 çıxanda 154 qalır, yanına da 1 0 əlavə edirik, 1540 olur. 1540-ı da 308-ə böləndə 5 qalır. Nəticədə qalır 1,25. 1,25-dən də çıxırıq 0,25-i, o da 1 eləyir. Beləliklə düzgün cavab D variantı olacaq. Sonra baxırıq 46-cı suala. 46-cı suala baxırıq. 46-cı sualda hər ikisində eyni olan vuruq hansıdır? İkisində də eyni olan vuruq 0,68-dir. Deməli, 0,68-i çıxarıq mörtərizə xaricinə. Bu da edir 0,68-in kvadratı çıxılsın. Yəni, üstlər azalır da bir vaxt. 0,68 kvadratı çıxılsın. Burada da qalır 0,32-nin kvadratı. Və bu ifadəni də biz vururuq. Düzgün olmayan kəsrə çevirsək 1,7 8-i o da eləyəcək 17-də 25 eləyəcək. Nəticədə 0,68-i vuracağıq. Bunları müxtəsər vurma düsturundan A üstə gəl A kvadrat çıxaq B kvadrat necə yazılır? A çıxaq B-ni vurursan A üstə gəl B-yə fərqlərini cəmlərinə vurursan 0,68 ilə də 0,32-ni toplayanda 1 eləyir bir dəfə. Deməli, biri vuracaq biz bunların fərqinə. 0,36 ilə bunların da fərqi. Demək, biz bu ifadəni də vuracaq 17/25-ə. İndi biz 168-i bu formada yaza bilərik. 68 bölünsün 100, vurulsun 17/25. Üzrün burada yazdım ki, ixtisar gedəcəklər bunlar və bunu da biz vuracaq 136-nı da bu formada yaza bilərik, 136 kimi. İndi burada bizim ixtisarlar çox olacaq. 68-dən 17 ixtisar gedir, 4 qalır. 25-dən 100 ixtisar gedir, 4 qalır. 4-dən 4 ixtisar gedir, 1 qalır. Yəni, bu ifadə tam ixtisar getdi. Nəticədə 36/100 qalır, o da 0,136 edir. Beləliklə, düzgün cavab burada D variantı olacaq. Baxırıq, ondan sonra 47-ci suala. 47-ci sualda da deməli biz burada 31,2-dən çıxacağıq. 82,62 bölünsün. 2,7. İndi biz burada 31,2-ni düzgün olmayan kəsrə çevirsək 3-də 31-i 3-ə vuranda 93 üstünə də 2 gələndə 95 eləyir. İndi burada da elə bir vergüldən azad edilmək üçün 100-ə vurmalıyıq. 8262-ni bölürsən 270-ə. 8262-ni də 270-ə böləndə 30,6 qalır. Yəni 30,16-da biz artıq çıxılsın. 30,16 heç bunu düzgün olmayan kəsrə çevirməyə onda. Çünki elə 31,2-nin olduğu kimi saxlayaq. Bunu da kəsrlə yazaq. 30,16. 30,16-da ixtisar gedəndə 2-yə ixtisar gedirlərdi. 30,5-də ya da bunu yazaq fərq yoxdur. 30,16 yazaq. İndi bunları bir-birindən çıxanda tam isə 1 qalır. Ortaq məxrəc 30. 33-ə böləndə 10. 2-yə vuranda 20. 33-ə böləndə 18. 30-ə 10-a böləndə 3. 6-yə vuranda 18. 30-da 2 qalır. O da ixtisar gedəndə 1,15-də 1 eləyir. Bu da düzgün olmayan kəsrə çevirəndə 15-də 16 qalır. Elə bil 15-də 16-nı biz vuracağıq. 2,5-i düzgün olmayan kəsrə çevirəndə 25/10-a
Bunları da vuranda 25 ixtisar gedərlər, 5-ə 5 qalar, 3 qalar, 10-dan 16 2 ixtisar gedər, 5 qalar, 5-lər ixtisar gedər təzdən. Yəni nəticədə qalar 16 bölə 3 qalar. 16 böl 3-dən də çıxarıq. Bunu düzgün olmayan kəsrə çevirəndə 2 də 5. O da ortaq məxrəc 6 eləyir. 32, bu da 15. 32-dən də 15 çıxanda 17 qalır. Nəticədə 6-da 17 qalar. Bunu da 24-ə vuranda 25 bölü 10-a vuranda bunları daha bu hissəyə bir də baxaq. Yəni, bax, bu mötərizənin içi alındı. 1 tam 15-də 1 alındı. O da ixtisar gedəndə, o da düzgün olmayan kəsrə çevirəndə 15-də 16 olur. 15-də 16-nı vuracağıq. 25 bölək 10-a vuracağıq. Buradan da ixtisar aparsaq, 25-dən 15, 5-ə ixtisar gedər, 5 qalar. Burada 3 qalar. Təzdən bunlar ixtisar gedər, 2 qalar, 1 qalar. Bu da ixtisar gedər, 8. Nəticədə qalar yuxarı 8, məxrəc 3 qalar. 8 bölək 3-ü də çıxarıq deməli biz. 2 tam 2-də 1, 2-də 5 deməkdir. Bu da ortaq məxrəc 6. Nəticədə olacaq 16-dan da 15 çıxanda 6-da 1 qalacaq. 6-da 1-i də 24-də vuranda bu 24-dən 6 ixtisar gedəcək. Yekunda cavab qalacaq 47-də 4 cavab, yəni A variantı. Baxırıq 48-ci suala. 48. Bu tip suallarda deməli biz nə edirik? Görək deməli, baxın burada ədədlər arasında nə qədər vahid fərq var? 2 vahid fərq var. Görürsünüz, hamısı arasında 2 vahid fərq var. Burada kəsrin surətindəki ədədləri topluyuruq. 1, 2, 3, 4, 5 dənə 1-i topluyuruq. 5 dənə 1-i toplayanda 5 eləyir, düzdür. Məxrəzdə isə birinci ədəddən axırıncı ədədi deməli burada bir-birinə vururuq. Bu 1-i vururuq. Axırıncı ədədimiz nədir? 11-ə. 1-i 11-ə vururuq. Nəticədə yekun cavab olacaq 11-də 5. Beləliklə 11-də 5 o da B variantı eləyəcək. Baxırıq 49-a. 49-cu sualda gördüyümüz kimi 4-4 artıblar burada ədədlər. Yenə surətdəki ədədləri toplayacağıq. 1, 2, 3, 4, 5 dənə 1 var. 5 dənə 1-i toplayanda 5 eləyir. Burada da birinci ədədi vuracağıq, sonuncu ədədi. 3-ü vuracağıq 23-ə. O da 69 eləyəcək. Nəticədə cavab olacaq 69-da 5. O da B variantını verəcək. Deməli, nə elədik? Surətləri topladıq. 5 dənə 1-i toplayanda 5 eləyir. Birinci ədədi vurduq, sonuncu ədədi. Məxrəcdə 3-ü vurduq 23-ə. O da 69 elədi. Ondan sonra gəlirik 50-ci suala. Burada da qeyd elədiyim kimi, İndi surətlərin burada sayını bilmirik də. Görürsünüz, nə qədər 1 olduğunu bilmirik. Yuxarını N qəbul edirik surəti. Məxrəcdə isə bax bu birinci ədədi vururuq sonuncuya. Yəni 1-i vururuq 4-ün üstə gəl 1-ə. Deməli bu da eləyəcək. N bölünsün 4-ün üstə gələk 1. O da A variantını bizə verəcək. Beləliklə 50-ci sualda düzgün cavab A variantı olacaq. 51-ci suala baxırıq. 51-ci sualda yenə də surətdəki birlərin sayını bilmədiyimiz üçün N götürürük. Məxrəcdə isə bax bu birinci 2-ni vururuq. Sonuncu ifadə, yəni 2-ni vururuq, 2-nin üstə gəl 2-yə. Deməli, burada olacaq artıq n bölünsün, 4-n üstə gəl 4. Buradan da deməli, n bölünsün, 4-ü mötərizə xaricinə çıxaranda məxrəcdə n üstə gəl 1. Yəni, y variantı düzgün cavab olacaq. Baxırıq 52-ci suala. 52-ci sualda biz deyir ki, məxrəci 30 olan və 5-də 1, 3-də 1 aralığında yerləşən adi kəsilən sürətləri cəmini tapın. Əvvəlcə 5-də 1 ilə 3-də 1 üçün ortaq məxrəc dəyənəliyi 15-dir. 1 olur 15-də 3, 1 yer olur 15-də 5. Yəni, bu aralıqda yerləşən ədədlər istəyir və məxrəc 30 olmalıdır. Məxrəc 30 olmalıdırsa, biz həm sürəti, bu kəsrlərin həm sürətlərini, həm də məxrəclərini 2-yə vurmalıyıq ki, 15-i 2-yə vuran da 30 edir axı. Həm sürəti, məncə məxrəc 30 olmalıdır da, bu məxrəci 15-i 30 eləmək üçün 2-yə vurmalıyıq. O zaman sürət də vurmalıyıq. Yəni, kəsrlərdən biri olacaq o zaman 30-da 6. İndi bunu da hər ikisini 2-yə vuracağıq. O da 2-yə vuranda olacaq 30 hər ikisini. Həm sürət, həm məxrəci. Olacaq 30, sürət olacaq 10. Yəni, bu aralıqda yerləşməlidir də 30-da 6, kiçikdir x, o da kiçikdir 30-da 10. Bizdən də bu kəsrlərin ancaq sürətlərini istəyir. 6-10 aralığında yerləşən ədədlər hansılardır? 7, 8, 9. Deməli, biz bunların cəmini tapacağıq. 7, 8, 9-un cəmini tapacağıq. Cavab olacaq 24.
Qeyd elədiyim kimi 5 ilə, bax bir də izah edirəm. 5-də 1 ilə üstə 1 üçün ortaq məxrəc təyin elədik. Oldu 15. Kəsirlərdən biri oldu 15-də 3, digəri oldu 15-də 1. Yəni 15-i 5-ə bölüb 1-ə vuranda, 15-i 3-ə bölüb 1-ə vuranda. İndi bu aralıqda, indi biz də məxrəc 30 olması üçün həm sürəti, həm də məxrəci 2-yə vurmalıyıq. Biri olur 6 bölək 30, digəri olur 10 bölək 30. İndi bu aralıqda da yerləşən ədədlər 6-10 aralığında yerləşən 7, 8, 9 oldu. Sonra baxırıq 50-ci suala. 53. 53-cü sual bayaq bu tip eləmişdi. 1-dən 2-də 1 çıxanda 2-də 1 qalır. 3-də 1-dən 3-də 1 çıxanda 3-də 3-dən 3-də 1 çıxanda 3-də 2. 4-də 1-dən 4-də 3 çıxanda 4-də 4-dən 4-də 1 çıxanda 4-də 3. Və bu qayda ilə gedir. Biz 10-da 9-a kimi gedirik də nöqtələr qoyub burada. Yəni burada dediyim kimi, baxın, hamısı ixtisar gedir. Yəni, baxın, 2-lər gedir, 3-lər gedir, 4-lər gedir. Axırda, bax, məsələn, qalacaq burada ixtisarlar gedəndən sonra, onda 9-un məxrəcindən, yəni sonuncu kəsrin məxrəcindən birinci kəsrin sürətini götürür. Bayaq bu tip eləmişdik. Yəni, 10-da 1 qalacaq, 1-i də 10-a böləndə cavab olacaq 0,10-da 1. Baxın, bir də göstərəm. 2-dən 2-də 1 çıxanda 2-də 1 qalır, 10-da 10-dan 10-da 1 çıxanda 10-da 9. Bunun məxrəcini götürür, bunun isə sürətini. 1-i 10-a böləndə cavab olacaq 0,10-da 1. Məsələn, tutaq ki, bax, heç bura kimi yox. Məsələn, bura kimi getsəydik, bax, sonuncu kəsir nədir? 4-də 3, birinci kəsir 2-də 1-dir. Bax, yekunda cavab olacaqdı 4-də 1. Yoxlaya bilərik. Məsələn, 2-də 1-i burax, 3-də 2-yə burax, 4-də 3-ə. Bax, bunlar ixtisar gedir, 2-lər. Üstlər ixtisar gedir, görürsün, nə qalır? 4-də 1. İndi bizdən sonuncu kəsir 10-da 1-dir. Də? Bu 10-la bu 1-i götürürük, nəticədə qalır 10-da 1, 0-10-da 1 cavabı, düzgün cavab olacaq. Baxırıq 54-cü suala. Baxırıq 54-cü suala. 54-cü sual deyir ki, n üstə gələk, 54-cü sual, n-in neçə natural, yox, neçə tam qiymətində n üstə gələk, 5 bulunsun, n çıxaq, 5 üstə gəl, 31 bölünsün, n tam qiymətlər alar. Deməli, biz bunu müxtəsər vurma düsturundan, yəni a üstə gəl, b vurulsun, a çıxaq, b nəyin açılışına gedir çıxır, a kvadrat çıxaq, b kvadratın açılışına gedib çıxır. Yəni, biz bunu n kvadrat çıxılsın, 5-i 5-ə vuranda 25 edir. 25 üstə gələk 31, bölünsün n formasında yazsaq, mənfi 25 ilə 31-i toplayanda 6 edir. Bunu da n-ə böləcəyik. N-i, bundan sonra da bax, belə yaza bilərik. N bölünsünü, bunu parçalasaq, üstə gəl 6 bölək n, bu formada yaza bilərik. Buradan da n-i n-ə böləndə 1 qalır, üstə gələk 6 bölək n. Deməli, tam qiymətlər deyirsə, n-i ilə bir qiymətlər verəcək ki, 6-ya tam bölünsün. 1, 2, 6, 1-ə böləndə 6 qalır, 2-yə böləndə 3, 6-nın 3-ə 2 qalır, 6-nın 6-ya böləndə 1. Və burada nəzərə alırıq ki, tam deyirsə, həmin qiymətlərin mənfilərini də götürür. Çünki tam ədədlər mənfi müsbət ədədlərdir axı. Natural desə, 1, 2, 3, 6-nı götürərdi ancaq. Tam ədəd deyirsə, bunların mənfilərini də götürürük. Mənfi 1, mənfi 2, mənfi 3, mənfi 6. Nəticədə neçə dənə qiymət ala bilər? 4 dənə mənfi, 4 dənə müsbət, 8 qiymət ala bilər. Cavab olacaq 8. Baxırıq 55-ci suala. Deməli, baxırıq 55-ci suala. Burada isə biz kəsrin sürətini... Deməli, burada isə biz nə edirik? Bax, kəsrin sürətini olduğu kimi yazırıq. 6-nı bölürük. Deməli, burada bax, bu ifadəni mörtərzə xaricinə çıxarırıq. Qoy, buradan yazım. 6 bölünsün. 0 tam 10-da 3-ü bölünsün. 0 tam 133-ü mörtərzə xaricinə çıxarırıq. Çünki buradakı bütün vuruqlara bölünür. İndi burada 0 tam burada 1 qalır. Yəni 0 tam 10-da 3-ə 0 tam 10-da 3-ə 0 tam 133-də 0 tam 10-da 3-ü 0 tam 133-də 0 tam 10-da 3-ə yəni özünə böləndə 1 qalır. Üstə gəlinsin. İndi 0 tam 10-da 6-nı 0 tam 10-da 3-ə böləndə 2 qalır. 0 tam 66-nı da 0 tam 33-ə böləndə yenə 2 qalır. Çıxılsın. 0 tam 10-da 0 tam 10-da 9-u 0 tam 10-da 3-ə böləndə 3 qalır. 0 tam 99-u 0 tam 33-ə yəni bu mörtərzə xaricinə çıxartdığımıza böləndə 3 qalır. Nəticədə olacaq 6 bölünsün, sürət olduğu kimi qalır. 0 tam 10-da 3 bölünsün, 0 tam 133. Burada da 1-in üstünə gəlir 2-ni 2-yə böləndə 1, təzdən də 3-dən 3-ə böləndə 1 edir. 1 üstünə gəl 1, çıxaq 1, elə 1 qalır. Nəticədə elə bir belə bir ifadə qalır. 6 bölünsün, 0 tam 133-də 0 tam 10-da 3. Biz də bilirik ki, burada bu kəsrin tərsinə vurmaq lazımdır. Yəni, 6-nı vuracaq 0 tam 10-da 3-də 0 tam 133-ə. 6 ilə də 0 tam 10-da 3-ü 6 tam
Burada 0,3 qalır. Altın da 0,3-ə böləndə elə bil 60-ı bölürsən, 3-ə bölürsən də. Vergildən azad edəndə 20 qalır burada. 20-nin də 0,33-ə vuranda 0, o da eləyəcək 6,6. Yəni 20-ni vuranda axırda 0,33-ə, o da eləyəcək 6,6. Yəni düzgün cavab 6,6 olacaq. Aha. İndi 56-cı sual. Və 56-da da ixtisarlar gedəcək. Gəlin, heç bura hələ baxmayaq. Bura kimi bir dənə hesablayaq, göstərəcəm sizə. 1-lə 1,2-də 1-i toplayanda 1,2-də 1 eləyir, vurulsun. 1-lə 3-də 1-i toplayanda 1,3-də 1 eləyir, vurulsun. 1,4-də 1. Bunlar da düzgün olmayan kəsrə çevirəndə 2-də 3 vurulsun. 1-i 3-ə vurub, üstünə 1 gələndə 3-də 4 vurulsun. 1-i 4-ə vurub, üzərinə 1 gələndə 4-də 5. Bax, bunları ixtisar aparanda yerdə nə qalır? 5/2 qalır da. Yəni, bax, bu kəsir nə idi? Bu kəsir 4-də 5 idi, birinci kəsir. Bu kəsir 3-də 4 idi, bu kəsir 2-də 3 idi, düzgün olmayan kəsir çevirəndə. Yəni, yetunda 5/2 qalırsa, bax, bu sonuncu kəsri, mən bura kimi götürmüşəm də, sonuncu kəsrin sürətindən birinci kəsrin məxrəcini götürürük. Bayaq bu tip eləmişdi, yəni 2-də 5 qalacaq. İndi bizdə də bu 10-da 1-ə kimi getdiyi üçün, ixtisarlar gedir ona görə yəni. Bizdə də 10-da 1-ə kimi yazdığımız üçün, onda 1,1 də burada toplayanda qalır 1,1, düzgün olmayan kəsrə çevirəndə 10,11, bu da 2-də 3 eləyir. Dediyim kimi, bax bu sonuncu kəsrin sürətini götürürük, birinci kəsrin isə məxrəcini götürürük. Yəni, nəticədə cavab olacaq, 2-də 11 olacaq. Bayaq, baxın, bu tip eləmiş deyə çıxmasında. Çıxmasında biz nəyini yerdik? Bax, burada 10-da 9 qalmış da, bunun deməli biz... məxrəcinə sürətini götürmüşdü. Axırıncının məxrəcini, birincinin sürətini götürmüşdü. Burada isə toplamasında, bax, fərqində məxrəci götürürük. Fikir verin, məxrəci götürürük. Toplamasında isə sürəti götürürük axırıncının. Yəni, 11-i götürürük. Bunu isə məxrəcini götürürük. 11-i də 2-yə böləndə cavab olacaq. 5,10-da 5. Baxırıq sonuncu, 57-ci suala. 57-ci sual çox maraqlı bir sualdır, izah edəcəm. A bərabərdir 1-in kvadrat üstə gələk, 2-in kvadrat üstə gələk, 3-in kvadrat üstə gələk, 16-in kvadrat çıx 16 və aşağında veribdir. Biz axırda A ilə C-nin qiymətini tapmalıyıq. Əvvəlcə A-ya baxaq. Bu A-nı tapanda, bax biz burada 1-in kvadrat üstə gələk, 2-in kvadrat üstə gələk, 3-in kvadrat üstə gələk, bu 16-ya kimi gedir. Mən burada, məsələn, bu 16-nı parçalayacağım. Yəni, 16 dənə 1 çıxacaq. Yəni, bir dənə açıq yazıb göstərim sizə. Məsələn, bu 16-nı mən formada yaza bilərəm də. 1-in kvadratı çıxılsın 1, üstə gələk 2-nin kvadratı çıx 1. Yəni, bu çıx 16-nın əvəzində mən 16 dənə 1 yaza bilərəm. Bir neçəsini yazıram. Yəni, 16 dənə 1 yaza bilərəm. Fərqi yoxdur. 16 dənə 1 çıxmaq, çıx 16 deməkdir. Yəni, mən bu çıx 16-nın əvəzində 16 dənə 1 yazıram. Hər birindən 1 çıxıram. Məxrəci hələ ki göstərmirəm. İndi orada göstərirəm. Baxın, məsələn, bir neçəsini yazıram, mən indi hamısını yazmıram. İndi mən də bax bu məxrəci köçürsəm, 1 vuraq 3, üstə gələk 2 vuraq 4, üstə gələk 3 vuraq 5, üstə gəlinsin 15 vuraq 17. İndi bir dənə diqqətlə baxsanız, burada belə bir maraqlı eynilik yaranır. 1-in kvadratından 1 çıxanda 0 eləyir, bu getdi. Burada məsələn, biz bu 2-nin kvadratı çıx, bu 1-i kvadrat şəklində yaza bilərik də, 1-in kvadratı özünü verir. Yəni, bax, biz burada 2-nin kvadratı çıx, 1-in kvadratı, hər dəfə belə yaza bilərik. 3-ün kvadratı çıx, 1-in kvadratı, 4-ün kvadratı çıx, 1-in kvadratı yaza bilərik. A kvadratı çıx, B kvadratın da açılışı bizə nə verir? A çıxaq, B vurulsun, A üstə gəl, B-ni verir. Müxtəsər vurma düsturundan bayaq da dedik. Yəni, indi burada 2-nin kvadratı, yəni 2-dən 1 çıxanda 1, 2-nin üstünə 1 gələndə 3 edir. Yəni, 1 vuraq 3 qalır, burada qalır 3-dən 1-i toplayanda 4, 3-dən 1 çıxanda 2, 2 vuraq 3, burada qalır deməli 4 üstə gəl 1, 5, 4 çıxılsın 1, 3. Bax, indi bu da məxrəzlərlə ixtisar gedəcək də. Baxın, bax, bu 3-dən 1 ixtisar gedəcək nəticədə, bax, bu sürətdə yazdığımız 2-dən 4 ixtisar gedəcək, 3-dən 5 ixtisar gedəcək. Yəni, hamısı axıra kimi gedib ixtisar gedəcək, nəticədə A-nın qiyməti 1 olacaq. A-nın qiyməti 1 olacaq. Bir də izah edirəm. Bax, mən bu çıx 16-nı parçaladım. Yəni, 16 dənə 1 yaza bilərəm də. Bu çıx 16-nın əvəzində mən 16 dənə 1 yaza bilərəm. 16 dənə 1 yaza bilərəm mən. Burada, məsələn, bir neçəsini yazıram. İndi burada da, məsələn, 1-in kvadratı çıxılsın.
deməli, 1-in kvadratı çıxılsın, 1 yazdım, sonra üstəgər 2-nin kvadratı çıxılsın. Bunu da indi 1-in kvadratı formasını yaza bilərəm, çünki 1-in kvadratı 1 eləyir. 3-ün kvadratı çıxılsın, 1-in kvadratı, üstəgərinsin, 4-ün kvadratı çıxılsın, 1-in kvadratı. Mən bir neçəsini yazıram. Bunların da açılışı gedir, çıxır fərqləri ilə 0 verir. Fərqləri ilə cəmlərinin, yəni yenə deyirəm, A kvadrat çıx, B kvadrat bizə verir A ilə B-nin fərqinin, A ilə B-nin cəminin hasilinə. Yəni, indi biz də burada 2-dən 1 çıxanda nəticədə 1 qalır, 2-nin üstünə 1 gələndə 3 edir, sonra üstə gəlinsin, 3-ün kvadratla 1-in kvadratını çıxanda 3-dən 1 çıxanda 2, 3-ün üstünə 1 gələndə 4 edir, ondan sonra təzdən 4-ün kvadratla 1 çıxanda 4-dən 1 çıxanda 3, 4-ün üzərinə 1 gələndə 5 edir. Yəni, bu formada axıra kimi gedəcək, ta ki 15-17-yə kimi. Bunlar da gördüyümüz kimi eyni bir... Deməli, burada da biz ixtisar gedəndən sonra yekunda cavab qalacaq. Hamısı ixtisar gedəndən sonra yekunda cavab qalacaq, 1 qalacaq. Bura kəsrin məxrəzi ixtisar gedəcək, 1 qalacaq. İndi gəlirik S-nin qiymətini tapmağa. A-ya 1 tapdıq. İndi qaldıq bizə S-ni tapmaq. S-ni də tapanda burada rahatdır artıq tapmaq. 1-dən 2-də 1 çıxanda 2-də 1 qalır. 3-də 1-dən 3-də 2 çıxanda 3-də 3-dən 3-də 1 çıxanda 3-də 2. 4-də 1-dən 4-də 1 çıxanda 4-də 3, 5-də 1-dən 5-də, 5-də 5-dən 5-də 1 çıxanda 5-də 4 qalır. Bunlar da ixtisar gedir, nəticədə qalır 5-də 1. S-nin qiyməti olur 5-də 1. İndi gəlin, eyni qaydanan o biri vuruqları tapaq. 1-lə 5-də 1-i toplayanda düzgün olmayan kəsrə çevirəndə 5-də 6 olur. Burada 4-də 5 eləyir, burada 3-də 4 eləyir. Burada da deməli, 1-lə 2-də 1 toplayanda 1 tam 2-də 1, 2-də 3 eləyir. Bunlar da ixtisar gedəndən sonra 4-dər ixtisar gedir, 3-dər ixtisar gedir. 5-dər ixtisar gedir, 3 qalır. Nəticədə, deməli, bizdə kəsrin sürəti 1 oldu, məxrəcimiz isə, nəticədə, deməli, burada deməli, qalır 5-də 1, birincidə 5-də 1 qalır, ikincidə isə ixtisar gedəndə 3 qalır. 3-də 1, deməli, 5-də 1-i də 3-ə vuranda, yekunda edir, 5-də 3. 5-də 3 eləyir. 5-də 3-ü də biz A-ya 1 tapdıq. 1-ə vuranda 5-də 3 eləyir. 5-də 3 də 3-ü 5-ə böləndə nəticədə 0,6 qalır cavab. Beləliklə, 57-ci sual. Düzgün cavabı 0,6 olacaq. Gəldi video izahın sonuna. İnşallah ki, videonun köməyi dəydi. Növbəti video izahlarda görüşərik. Diqqətiniz üçün hər birinizə təşəkkür edirəm.